davam edirik. Demek ki saadet qırğın olduğunu kimden öyrənir? Saadet qırğın olduğunu çobandan öyrənir. Burada da qeyd olunduğu kimi. Atışmada yaralanan kim olur? Mahmud yaralanır ve Mahmud'u kim getirir? Əhməd getirir. Ve bu hadiseler baş verir əsərin 5-ci məclisində. Əsər 6 məclisdən ibarətdir. 6 hissədən yəni ibarətdir. Yəni burada məhz çoban gətirir, Mahmud, daha doğrusu Saadətə xəbər verir və atışmada yaralanan Mahmud olur və Mahmudu kim gətirir? Əhməd gətirir, yaralı vəziyyətdə. Buna diqqət edirsiniz. Çünki testdə bəzən deyir ki, Əhməd onun cənazəsini, onun ölüsünü gətirir. Belə bir söhbət yoxdur. O hətta son nəfəsində belə danışa bilir. Ona görə bu məqam bizim diqqətimizdən yayınmamalıdır. Kimləri tutmuşdular Rüstəm bəyin adamlarından? Cahangir tutulmuşdu, Vəli yaralanır, amma ölür sonradan. Cahangir bəy öldürülürmü? Xeyr. Cahangir bəy tutulur sadəcə olaraq. Demək ki, nə baş verdi burada? Vəli ilə Əhməd, Əhməd heç nə olmur, Vəli yaralanır, ölür, Cahangir də tutulur. Həm Saadət, həm də Əhməd deyir. İkisini də hansı sözü işlətmişdi burada? İkisi deyir ki, kaş o güllə mənim sağ gözümdən dəyəydi. Bunu Mahmud yaralananda həm Saadət, həm də Əhməd səsləndirir. Bu fikir iki nəfərə aiddir. Daha sonra Fəxrəddini kim vurur? Bəs bura qədər hadisə bəsincə baş verir. Onun haqqında qısa xülasə eləyək. Ondan sonra Rüstəm bəyin vəziyyəti Əhmədin ürəyini ağrıdır və Əhməd orada belə bir epizod var ki, silahını götürüb çıxır. Və bundan sonra artıq qan davası davam eləməkdə olur və daha sonra isə biz görürük ki, Fəxrəddin vurulur. Fəxrəddini vuran kim olmuşdu? Əhməd olmuşdu. Bəs Fəxrəddin o yaralanan zaman ona ilk kömək eləyən kim idi? Hacı Murad, yəni o bayaq dediyimiz Xəlil ilə Hacı Murad evin müdafiəsində olanlar idi Fəxrəddin gildə. Hacı Murad ona köməkliyi eləyir. Fəxrəddin yaralı olarkən onun ətrafında olanlar kimlər olur? Onun ətrafında Şahmar olur, Mələk olur anası, Şahmar qardaşı. Hürü nənə də oradaydı. Gülbahar da artıq ata evində olduğuna görə o da oradaydı. Hacı Murad da və Saadət sonradan gəlir. Saadət əvvəlcədən orada deyildi. Belə bir epizod Hüseyin Cavidin ana əsərində də Qanpolad yaralı olanda İsmətin sonradan gəlmək məsələsini görürük. Və burada da Saadətin sonradan gəlməsi, yəni Saadətin harada olması xəbərini eləməz Şahmar demişdi ki, filan yerdədir. Sonradan da biz Saadətin gəldiyini görürük. Demək ki, belə yadımızda saxlayaq ki, Fəxrəddin yaralanan zaman onun başının üstündə Saadət yox idi, Saadət sonradan gəlir. Məhz burada deyir ki, Fəxrəddin yaralananda Saadətin arda olduğunu kim deyir? Onu Şahmar bəy demişdi. Və bir məqamı da deyək ki, bu artıq sonuncu məclisdə baş verir. Sonuncu məclisdə baş verir. Rüstəm bəyin 5-ci məclislə, Rüstəm bəy ümumiyyətlə əsərdə 2 məclisdə iştirak edir. 1 və 5-ci məclisdə, 6-cı məclisdə isə Fəxrəddin. Əsas hadisələrin iştirakçısı olan Fəxrəddindir zaten. Fəxrəddin demək olar bütün hissələrdə iştirak edir. Amma buna bir dənə diqqət eləyək ki, Rüstəm bəyin 1-ci və 5-ci hissələrdəki xarakteri eyni deyil. İrəlidə biz bu haqda danışacağıq. Ürəyin incidirmi, qardaş, o güllə mənim sağ gözümə dəyərdi Fəxrəddin deyən kim olur? Bunu deyən Şahmar olur qardaşına, yəni Fəxrəddin bəyə müraciətlə. Sonra bu deyir, sonradan gəlib Fəxrəddinə, yəni yaralı olan Fəxrəddinə bu sözü deyirlər. Ağa, səni bu hala salanı cəhənnəmə vəsil elədim. Amma heyf sənə, kaş o güllə mənə dəyərdi. Ölüm Allah əmridir. Ancaq, ağa, ancaq. Kimin nitqidir bu Hacı Muradın? Hacı Murad demək ki, ona ilk köməkli eləyən və onun öldürəni, yəni onu vuranı öldürən olur. Belə deyək. Həm də Fəxrəddin vurulan kimi ölmür də, yəni yaralı olur, sonradan ölür. Demək ki, Hacı Murad da onu öldürən kim idi? Əhməd idi. Fəxrəddin Əhməd öldürdüyünə görə Hacı Murad da gedib həmin Əhmədi öldürmüş olur. Daha sonra keçdik nəyə? Görə burada hansı məqam var. Deyir ki, mənim bu yanan ciyərimi göz yaşı söndürməz. Fəxrəddin necə gözəl arzularımız qaldı. Fəxrəddin, bu dünya necə pus dünyaymış. Fəxrəddin, heyif sənə, heyif. Bu pis murdar ömrülü müsəlman qardaş dəxi bətər eləyib.
Bu müsibəti məgər nadanlıqdan, elmsizlikdən deyil. Bu nitq kimin nitqidir? Səadətin kimin başın, daha doğrusu kimin yanında deyilir? Səadətin amma monoloqudur. Kiməsə demir bunu. Sadəcə olaraq o yarım qalan hissləri, eyni zamanda biz onda nitqində elmsizlik, nadanlığın elmsizlik və nadanlığa görə bunların baş verdiyini göstərmişdir. Fəxrəddinin işlərini davam etdirəcəyini kim deyir? Səadət xanım əslində bir tərəfdən yaşamaq istəmir bundan sonra, çünki mənasız hesab eləyir, amma biz onun sonradan, onun da öləcəyi tədqiqdə Fəxrəddinin amalının, ideyalarının davam eləyəməyəcəyini düşünür və ona görə də məhz onun işlərini davam etdirəcəyinə sanki söz verir və bu Səadət xanım olur. Və Səadət xanımın sondakı monoloqunu və eyni zamanda monoloqu ilə və eyni zamanda əsərin sonunda qeybdən gələn səslə əsər tamamlanır. Əsər nə ilə tamamlanır? Sadayı qayibanə ilə, yəni qeybdən gələn səslə. Və həsrata qoydu fələk binəva səni, aləmdə dərd çəkməyə gördü rəva səni. Dünya evində olmadı bir yaxşı günün, övrətlər içində eylədi bəxti qara səni. Söhbət burada səadətdən gedir. Yəni burada səadətdən söhbət gedir ki, yəni səadət, yəni bəxti qara oldu da, yəni qeybdən gələn səs məhz səadətə belə deyək ki, həsr olunub. Sonra əsərin bununla bağlı əlavə sual cavabı da var ki, bu əsərin orta məktəb dərsliyində təqdim olunan təhlil materialına əsaslanır. Gəlin buna da baxaq. Faciə Nəcəb bəy Vəzirovun hansı mütərəqqi fikirlərini ifadə etmişdir? Mənəvi azadlıq və humanizmlə bağlı ideyaları tərəqqiyə, xoşbəxt həyata ciddi maniyə olan cəhalət və nadanlığın ifşası bu əsərdə mütərəqqi ideya kimi ön plandadır. Nəcəb bəy Vəzirov nadanlıq və cəhalətlə mübarizəni necə qələmə verirdi? Nəcəb bəy Vəzirov nadanlıq və cəhalətlə mübarizəni azadlıq və humanizm uğrunda mübarizə zənn edirdi. Necə dedi? Nəcəb bəy Vəzirov nadanlıq və cəhalətlə mübarizəni azadlıq və humanizm uğrunda mübarizə hesab eləyirdi. Əsərin süjet xətti var mı? Təbii ki, var. Vacib xətti var. Əsərin süjet xəttini təşkil edən nədir? Əsərin süjet xəttini nadanlıq və cəhalətin hökm sürdüyü cəmiyyətdə yeni yaranmağa başlayan mütərəqqi qüvvələrlə hakim mövqe tutan mürtəcə qüvvələr arasında kəskin ziddiyyət ölümdirim mübarizəsi təşkil edir. Əslində əsərdə baş verənlər bir ailə çərçivəsində kiçildilmir. Yəni, daha bir cəmiyyətin problemidir. Yəni, əslində burada baş verənlər böyük bir cəmiyyətin problemidir. Yəni, yalnız bir ailənin, iki ailənin arasında gedən qan davası çərçivəsində qısıtlanmır. Əsərdə daha çox diqqəti cəlb eləyən obrazlar, təbii ki, burada Rüstəm bəylə Fəxrəddindən söhbət gedir. Hər ikisi əsərdə əsas qəhrəmanlardır. Müsbət qəhrəmandır, xarakterdir, belə də Fəxrəddin, amma Rüstəm bəy isə ziddiyyətli obrazdır. Rüstəm bəyin piyesinin lap əvvəlindəki monoloqu hansı xüsusiyyətlərini üzə çıxardır? Onun, bayaq vurğuladıq bunu, onun düşüncələrini, onun həyata baxışını və onun xarakterindəki cəhətləri üzə çıxardır. Eyni zamanda bayaq bunu da vurğulamışıq. Rüstəm bəyin piyesinin lap əvvəlindəki monoloqu nələrdən xəbər verir? Köhnəliklə yeniliyin üzə gələcəyindən və hadisələrin kəskin istiqamət alacağından xəbər verirdi. Rüstəm bəyin mühafizəkarlığı, mühafizəkarlıq yəni köhnəlik tərəfdarı, qəddarlığı özünü kimlərə qarşı münasibətdə bir üzə verirdi, Fəxrəddinə münasibətində özünü göstərirdi, evini viran qoyduğu digər bəylərlə münasibətində və oğluna qızına münasibətdə biz bunu mühafizəkar olduğunu görürük. Qəddarlığı isə onun əslən düşmənlərinə qarşı idi. Rüstəm bəy necə bir mühitin nümayəndəsidir Rüstəm bəy? Mədəni geriliyin nəticəsi olan cəhalət və nadanlığın, qan intiqamı kimi mənfi adətlərin hökm sürdüyü, günahsız insanların qətlə yetirilməsinin qəhrəmanlıq sayıldığı bir mühitin getirməsi idi. Kim? Rüstəm bəy. Yəni o adam düşünmürdü bu günahsızdır və s. Yəni o öz belə deyək də, özünü yüksək hesab eləməkdən ötürü, öz xarakter, dırnaq arası özünün üçün müəyyənləşdirdiyi müsbət xarakterini yüksək saxlamaqdan ötürü hər cür cinayətə əl atırdı. Günahı olmayan Fəxrəddini belə öldürməyi düşünürdü. Öz xudbin mənəmlik hisslərinə qurban verdiyi övladlarının ölümündən sarsılan Rüstəm bəyin faciəsi əslində nəyin faciəsi idi? Ümumiyyətlə, Rüstəm bəy əsərin birinci və beşinci məclislərində iştirak edir. Birinci məclisdə o
intiqam hissiyle alışıp yanan bir obrazıydı. Ama 5. məclisdə isə o, bu intiqam hissinin qurbanına çevrilir. Yəni bir növ desə ki, onun artıq peşmanlığını yaşayır. Orada peşmanlıq orada artıq peşmanlıq yaşayır ki, düz eləmədiyini anlayır və ikinci oğlu da artıq ölür. Rüstəm bəy kimin ölümündən sonra özünü günahkar olduğunu anlayır. Bəli, oğlu Mahmudun ölümündən. Rüstəm bəyin ölümündə qisas hissinə qatılmışdı. Artıq burada da isə artıq peşman olur. Rüstəm bəy hansı sözləri deməklə öz məğlubiyyətinin labütlüyünü etiraf edir. Məni öldürün, ay cəmaat, mən bir imanı sağ qoymayın sözlərindən biz Rüstəm bəyin artıq mənəvi iflasını görürük. Rüstəm bəy ziddiyyətli obraz kimi səciyyələndirməyə nə əsas verir? Rüstəm bəy niyə ziddiyyətli obrazdır? Gəlin ona baxaq. Rüstəm bəyin bir ata kimi övladlarına məhəbbəti, qızı Saadət xanımı oxutdurması, təhsilli ziyalı kimi yetişdirməsinə imkan yaratması, oğullarının ölümündən sarsılması, öz günahını gec də olsa dərk etməsi, nökərlərinə öz övladı kimi yanaşması, görsən, həm müsbəti var, həm mənfisi var. Ona görə biz bu obraza konkret nə müsbət, nə də mənfi obraz deyə bilmirik. Ona görə bu obraz olur, necə obraz? Ziddiyyətli obraz. Təhsilini tamamlayıb vətənə dönən Fəxrəddinin böyük arzusu nə idi? Biz onu bayaqlarımda mətin içərisində müəyyən dərəcədə gördük. Xalqın mariflənməsi, ölkənin qabaqçıl mədəni ölkələr sırasında yer alması onun ən böyük arzusu idi. Biz görürük ki, bu onun idealı böyük olduğuna görə biz bu əsərdə Fəxrəddini bir xarakterdə hesab eləyə bilərik. Fəxrəddinin vaxt itirmədən əməli fəaliyyətə başlaması və hansı işləri görməsinə şahid oluruq. Öz xərci ilə xəstəxana məktəb açır, təsərrüfatını yenidən qurur, təsərrüfatını gələcəkdə daha da genişləndirmək planlaşdırır. Kim? Fəxrəddin. Yəni, yaxşı işlərlə məşğul olmuş olur və pulsuz bu işləri görərək insanları nadanlıqdan çəkindirməyə çalışır. Avamlığın, cəhalətin hökm sürdüyü, qara qüvvələrin at oynatdığı mühitdə tək olduğunu anlayan bu xeyirxah humanist gənc, yəni Fəxrəddin, hansı nəticəyə gəlir? O artıq bir güllə bahar olmaz nəticəsinə gəlir. Çünki mən nə qədər eləsəm də mən təkəm. Bu fikir ortaya çıxır. Yəni Fəxrəddin sanki zülmət səltənətində bir nur kimi parlayıb tez də sönür. Onun faciəli ölümü oxucunu mütəssir edir, təsirləndirir. Gözəl niyyətlərlə yaşayan bu gənc məhv edən qara qüvvələri müəllif kimi o da nifrət edir. Demək ki, burada biz Fəxrəddini bir Işığa bənzədirik. O ışıq ki, zülmət səntərətində tez alışıb, tez də sönür. Və o da bu qənaətə gəlir ki, bir güllə bahar olmaz. Daha sonra bu əsər haqqında başqa nəyə deyə bilərik? Bu əsərdə ədəbiyyatımızda ilk marifçi qadın obrazını görürük. Əsərdə ilk marifçi qadın obrazı olan Saadət xanımdır. Çünki o marifçi idi həqiqətən. Çünki köhnəliyin tərəfdarı deyildi, köhnə düşüncəli biri deyildi. Ona görə də dramaturgiyamızda ilk marifçi qadın deyəndə mən Saadət xanımı götürürük. Saadət xanımın hansı qütbün nümayəndəsidir? Saadət xanım Fəxrəddinlə həmfikir olan gənc, nəcib, ağıllı qız onun fəaliyyətini yüksək qiymətləndirir, ona yardımcı olmağa arzular. Bu belə bir qütbün nümayəndəsidir, yəni Fəxrəddinin tərəfində idi. Ailələrin düşmənçiliyi bu iki gəncin məhəbbətinə mani ola bilmir. Onların düşüncə, arzu həyata baxışları arasında yaxınlıq yeni dünya insanının yetişdirməsinə işarə idi. Demək ki, artıq o dövrdə belə bir düşüncədə olan insanlar da vardır. Müəllif bunu demək istəyir. Qardaş, biz heyvan deyilik, bizə də insan deyirlər. İnsan olan kəsdə məhəbbət gərək, insaf gərək. Bu sözləri bayaqlarımda vurguladıq ki, kim deyir, Saadət xanım kimə deyir, Mahmud bəyə, onun Rüstəm bəyin Fəxrəddini öldürmək niyyətini bildikdə danışığındandır. Fəxrəddini onun arzu və əməllərini hamıdan çox kim duyurdu? Təbii ki, onu sevən Səadət. Heyif sənə Fəxrəddin, bu vəhşi anadanlar sənin qədrini, qiymətini bilmədilər deyən kim idi? Onun ölüm ayağında, başın üstündə məhz Səadət deyir bu sözləri. Daha sonra Fəxrəddindən sonra Saadət xanımın yaşadığı hansı istəkdir? Fəxrəddinin arzularını həqiqətə çevirmək uğrunda çalışacağına inanmasıdır. Əvvəlcə o da yaşamaq istəmir. Deyir, ölsəm canım qurtarar, amma ki, ölmək istəmir, onun ideyalarını davam etdirəcəyini düşünür. Faciədə öz fərdi xüsusiyyətləri ilə seçilən bəzi obrazlar var ki, bunlara Mələk xanım, Şahmar bəy, Cahangir, Mahmud, Əhməd, Gülbahar, Hürnənəni buna nümunə göstərə bilər ki, bunlar daha çox fərdi xüsusiyyətləri ilə fərqlənən
obrazlar hesab olunurlar. Yəni digər obrazların adlarını çəksə, yəni əsas obrazlar Fəxrəddinlə Rüstəm bəy idi axı. Cəhalətin hökm sürdüyü mühitin tipik nümayəndələridir. Kim? Fəxrəddin bəyin anası Mələk, qardaşı Şahmar bəy. Eyni zamanda bunlara biz Rüstəmi də əlavə eləyərik. Rüstəm. Rüstəm də bunların eyni qütbün nümayəndəsi. Bax burada da qeyd eləmişəm. Mələk xanım Rüstəm bəylə eyni qütbün nümayəndəsi. Düzdür. Onlar bir-birinin düşməni idi. Amma eyni qütb deyəndə, yəni ikisi də qisasçılığın. Bax əks qütbün nümayəndəsi bir-birinə düşməndir, belə deyək. Sonra eyni qütbün nümayəndələr bir-birinə düşməndir. Bu da qisas almaq istəyir, bu da qisas almaq istəyir. Mələk xanım və Şahmar bəyin Fəxrəddinə qarşı münasibəti necə idi? Onlar Fəxrəddini qan davasına qoşmaq barədə düşünürdülər. Saadətə ailə qurmaq, yeni həyata başlamamaq arzusuna qarşı çıxırdılar. Yəni Fəxrəddin istəyirdi ki, Saadətlə ailə həyatı qursun, amma buna kim mane olurdu? Onun ailəsi, yəni söhbət gedir Mələkdən və Şahmardan. Çünki düşmən qızını istəmirdilər öz evlərində gəlin olsun. Saadət xanıma qovuşmağın yolunu günahsız Fəxrəddini öldürməkdə görən nadanlıq mühitinin digər bir nümayəndəsi isə məhz Cahangil idi. Bəyək bu haqda danışdıq. Mahmud Cahangilin də köməkçiləri Fərhad və Məhərrəm idi. Faciədəki Mahmud bəy Gülbahar Hürünənə obrazları da öz fərdi xüsusiyyətləri ilə seçilir. Əsərdə az görünmələrinə baxmayaraq oxucunun yaddaşından silinmirlər o obrazlarda. Biz onların haqqında da kifayət qədər fikirlər səsləndirə bilirik. Mən haman Rüstəm bəyəm ki, top dağıtmaz Cümşüd bəyin evini xaraba qoydum. Mənə bir təşəxxüs satmaqdan ötürü Kərim xanın yurdunu xaraba qoydum. Tarmar elədim, evini od vurdum, külün havaya sovurdum. İndi mən bir ağızdan süd iyi gələn cavandan qorxacağım. Söhbət burada kimlə gedir? Fəxrəddindən. Yəni ki, deyim, mən bir Fəxrəddindən qorxacağım ki, biz onun bu monologunda, biz nəyə görürük? Onun bu monologunda onun qisasçılıq hissindən alışıb yandığını hiss eləyə bilirik. Onun nə qədər qəddar insan olduğunu, başqalarına qədər nə qədər əzab verdiyini görürük. Cahangir bəyin Fəxrəddini öldürmək istəməsinin səbəbi nə idi? O, bu yolla Saadətə qovuşacağına inanırdı ona görə. Saadət xanımın atasının Fəxrəddin bəyi öldürmək niyyətini biləndə hansı tədbirə əl atır? Saadət xanım Fəxrəddin bəyi atasının Fəxrəddini öldürməsini istəyəndə o qardaşı Mahmudla danışır və ona deyir, biz insanıq, biz heyvan deyilik. Bu sözləri məhz onda deyir. Məhərrəm Fəxrəddinin öldürülməsinə nə üçün razı olmur? Çünki o belə gözəl oğlana qıymaq istəmir, yəni qıymadığı üçün biz onu bayaqlarım da vurğuladıq. Müsbət Fəxrəddin faciəsi nəyə həsr olunmuşdur? Cəhalət və marifin mübarizəsinə. Cəhalət qütbünü təmsil edirdi Mələk xanım Rüstəm bəy kimi obrazlar, amma marifi təmsil edirdi daha doğrusu Fəxrəddin və eyni zamanda Səadət. Fəxrəddini kim tərəfindən öldürüb dediyi Əhməd, Əhmədi də Hacı Murad öldürür. Əsərin dramatik növdə olduğunu necə sübut etmək mümkündür? Əsərdə çünki remarka, monolog, dialoglardan istifadə edilibdir və bu onun dramatik növdə yazıldığını göstərir. Monolog, dialoglar canlılığı ilə seçilir və obrazların his və düşüncələri bizə tam olaraq aydın olur. Remarkalar isə nəsrləndir. Ümumiyyətlə, biz bu qaydanı vahid olaraq bilməliyik ki, əsərin dramatik növdə o yazılan əsərlərdə remarkalar həmişə və həmişə nəsrlə olur və remarkalar səhnədə oxunmur, çünki onlar rejissorlar üçün, aktyorlar üçün göstəriş rolunu oynayır. Həm əsərin hissələrinin əvvəllərində, həm də əsərin daxilində, mötərizə daxilində olan hissələr də nədir? Remarka nümunələri hesab olunur. Əlavə olaraq burada xülasə eləyə bilərik ki, piyesin dili canlı danışıq dilinə yaxınlaşdıran, onun emosional təsir gücünü artıran vasitələrdən biri də atalar sözü və məsələlərdən, obrazlı ifadələrdən istifadədir. Biz onu görə bilirik. Kötən nə bilir qarşına çəkir, məsələn, atalar sözünü biz buna nümunə olaraq deyə bilərik. Eyni zamanda orada Fəxrəddinin dilindən çünki olduğum dəyirmançı çağır gəlsin Dənköroğlu misralarını görərək biz bunu deyə bilərik. Dramaturji tələblərin gözlənilməsi əsərdə bədiilik təmin edən mühüm vasitələr yerində çıxış eləyir. Dramatik konflikt əsər boyu zəifləmir. Bir-biri ilə sıx bağlı nadisələr tamaşaçını, oxucunu gərgin vəziyyətdə saxlayır. Ədəbiyyat tariximizdə ilk faciə olan Müsbət Fəxrəddin bu janrın tələblərinə cavab verir. Cəmiyyətdə hakim mövqe tutan hər cür mütərəqqiyə mani olan qayda qanunlara, adət ənənələrə qarşı çıxan Fəxrəddin cismən cismən məhv olsa da
cismen ölsə də, amma köhnəliyin təmsilçisi olan qüvvələrin üzərində mənəvi qələmə qazana bilir. Yəni burada əslində baş qəhrəman ölür, amma onun idealları qalib gəlir. Rüstəm burada obrazlarla bağlı təhlillərdə vermişəm. Bu işinizi çox rahatlaşdıracaq bu əsərlə bağlı qabanıza çıxan suallarda. Rüstəm bəy haqqında danışaq. Rüstəm bəy özünü Rüstəm-i Zəmanə adlandırır. Heydər bəy Rüstəm bəydən qardaşının qisasını almaq üçün onun oğlu Rəşidi öldürür. Qardaşlarının qisasını almaqdan ötürü. Daha doğrusu Heydər bəy qardaşlarını Rüstəm bəy Heydər bəyin qardaşlarını sürgün eləmişdi. Mən deyəsən lap əvvəldə onun əmlərini demişdim. Yox, qardaşlarını, Rüstəm, dəsa Fəxrəddinin əmlərini sürgün eləmişdi. Rüstəm də daha sonra Heydər bəy də Rüstəm bəyin oğlu Rəşid öldürmüşdü. Rüstəm bəy Heydər bəyi öldürür. Daha sonra Rüstəm bəy ziddiyyətli obrazdır. Rüstəm bəy qəddar amansızlığı ilə seçilir. Eyni zamanda öz övladlarını sevən qayğıkeş və təəssübkeş bir atadır. Fəxrəddini öldürmək istəsə də oxumağı maarifçiliyi yüksək qiymətləndirir. Və öz övladının, daha doğrusu Səadətin oxumasına da köməklik eləmişdi. Demək ki, bu onu ziddiyyətli obraza çevirir. Rüstəm bəy həm özünün, həm də başqalarının faciəsinə səbəb olur. Rüstəm bəyin fikrincə düşməni bağışlamaq qeyrətsizlikdir. Biz onun əvvəlki monologunda da, onun xarakterinin açılmasında da görürük. Rüstəm bəy faciənin iki məclisində iştirak edir, birinci və beşinci məclisində. Birinci məclisdə onun mənəmliyi, qisasçılıq istəyi təsvir olunur. Bu məclisdə Rüstəm bəy şəri təmsil edir. Beşinci məclisdə oğlu Mahmudu itirdikdən sonra Rüstəm bəyin özünü dərki və faciəsi göstərilir. Burada Rüstəm bəy şərin yox, artıq bir də şəridir. Onun qurbanı, yəni şərin qurbanı kimi dəyərləndirilir. Neçənci məclisdə? Beşinci məclis. Birinci məclisdə şər, beşinci məclisdə şərin qurbanına çevrilir sanki. Daha sonra danışırıq nədən? Fəxrəddin bəydən. Görə Fəxrəddin bəyin hansı xüsusiyyətləri var? Fəxrəddin bəy müxtəlif, müəllif Fəxrəddin bəy surətini yaratmaqla həm nadanlıq əleyhinə mübarizənin çətin və şərəfli olduğunu əks etdirmiş, həm də bu yolda həlak olan gənclərin faciəsini göstərmiş. Demək ki, Fəxrəddin əslində bir növ belə deyək də, o tip olan obrazların ümumiləşməsi hesab oluna bilər. Fəxrəddin Avropada təhsil alıb dönən bir gənc hesab olunur. Fəxrəddin, yəni Almaniyada oxumuşdu. Fəxrəddin köhnə axlaq qaydalarına nifrət edir. Fəxrəddin arzularını həyata keçirmək üçün bağ salır, məktəb, xəstəxana açdırır. Fəxrəddin apardığı mübarizənin əzablı olduğunu bilsə də yolundan dönmür. Demək ki, biz ona qətiyyətli obrazla deyə bilərik. Fəxrəddin yaşadığı mühitdə baş verən hadisələrə ictimai bəcərliklərin kökünü nədə görürdü? Marifsizlikdə görürdü. Gəlin bunu bir dənə əlavə əlaqə yaradaq bundan. Biz Seyid Əzim Şirvaninin əsərini də keçmişdik sizdən Qafqaz müsəlmanlarına xitab. Qafqaz müsəlmanlarına xitabda da məhz biz görürük ki, orada da müəllif bu cür baş verənlərin səbəbini nadanlıq, daha doğrusu elmsizlikdə görürdü. Yəni ki, nadanlıqda görürdü bunları. Fəxrəddin nifrət etdiyi qan davasının qisasçılığının bir səbəbini də cəmiyyətin insanların İslam dini qaydalarının şəriətdən uzaqlaşmasında görürdü. Yəni o Fəxrəddinin bu fikri, yəni İslam dini qayda qanunları şəriətə düzgün əməl olunmamasını gətirib qisasçılığa gətirib çıxardığını düşünürdü və biz təkcə desək ki, o yalnız marifsizlikdə görürdü, yox. Təkcə marifsizlikdə görmürdü. Həm də ki, İslamın qayda qanunlarının düzgün yerinə yetirilməməsində də görürdü. 6-cı, yəni sonuncu məclisdə Fəxrəddin nadanlığın gülləsi ilə öldürülür. Söhbət burada nadanlığın gülləsi ilə deyəndə bunu biz dırnaq arasında vurğulamalıyıq. Çünki burada Fəxrəddinin nadanlığın gülləsi ilə öldürülməsi əslində nadan insanların mənasında işlədilib. Fəxrəddinin səbdiyi marifçiliyin toxumları tezliklə öz bəhrəsini verəcəkdir və buna da inam özünü göstərir əsərin sonunda. Biz Səadətdə bunu görə bilirik. Mələk xanım haqqında nə deyə bilərik? Fəxrəddin bəyin anasıdır. Rüstəm bəy kimi Mələk xanım da qisasçılıq hissi ilə yaşayır. Onu düşündürən əsas məsələ öz həyat yoldaşının, yəni Heydər bəyin qisasını almaq idi. Gedən qan davasında Mələk xanımın əri Heydər bəy öldürülmüş, özü döyülmüş, qızı Gülbahar isə zorla düşmən evinə aparılmışdı. Mələk xanım Rüstəm bəy kimi əsərin sonunda qisasçılıq hissinin faciəsini yaşayır və peşmançılıq hissi keçir. Çünki öz 6-cı məclisdə də Mələk xanım öz oğlu
Fəxrəddini itirir, ona göre peşmançılığını yaşayır. Bu fikri, yəni Mələk xanım feodal cəmiyyətində yaşayan mülkədar qadınların ümumiləşmiş obrazıdır. Bu qələmi verilə bilər, amma mən bunu mövcud vəsaitlərdə mən düzün desəm görməmişəm, amma bu fikir yəni təhlil olaraq doğru da götürülə bilər. Yəni qabağınıza çıxsa testdə uyğun davranarsınız. Daha sonra Səadət xanım haqqında nə deyə bilərik? Səadət xanım haqqında isə Rüstəm bəyin qızıdır. Fəxrəddin sevən vəfalı sadiq qızdır və sadiq obrazdır. Təmkinli və tədbirlidir. Bu doğrudur. Fəxrəddinə hazırlanan qəst xəbərini eşidəndə özünü itirmir. Gülbaharı sakitləşdirir və sevgilisini bu məsələdən xəbərdar eləyir. Baxın, özünü itirən Gülbahar olur. Amma ki, Səadət özünü itirmir. Sonra Səadət xanım Azərbaycan ədəbiyyatında ilk marifçi qadın obrazıdır, bəyək vurğuladıq. Səadət xanım da Fəxrəddin kimi ətrafda baş verən qeyri-insani hərəkətlərin səbəbini marifsizlikdə görürdü. Demək ki, Fəxrəddinlə biz bunun ortaq cəhətini götürə bilərik. Səadət xanımın faciəsi Fəxrəddinin ölümü ilə başlayır. Çünki o əvvəlcə heç yaşamaq istəmir, amma sonradan fikirləşir ki, mən onun ideyalarını davam elətdirəcəm. Amma biz onun bu faciəsini Fəxrəddin ölümündən sonra, çünki bu vaxta qədər faciə deyildi, ölməmişdi, sağ idi, amma ölümündən sonra onun faciəsi əsas başlayır. Səadət xanımın həyatı əzab-əziyyətlərdən qorxmur, göz alır bunları. Bir də Səadət xanım əsərin sonundakı monoloqunda bu sözlər deyir. Ölsəm əziyyətdən xilas olan Fəxrəddin, onu da istəmirəm. Çünki onun ideyalarını davam elətdirməyi fikirləşirdi. Daha sonra nəyi burada vurgulayacaq? 1896-cı ildə yazılıbdır. Bu düşür nə vaxtda? 19-cu əsr yeni dövrün ikinci mərhələsinə. Faciə janrında nümunədir. Mənsur, yəni nəsrlə yazılıbdır. 6 məclisdən ibarətdir. Əsər monoloqla başlayıb, monoloqla və əlavəsini eləyirəm. Sədai qaybanə ilə bitir. Yəni bu təkcə monoloqla yazılıbdır. Monoloqla başlayıb, Sədai monoloq və Sədai qaybanə ilə bitir. Əsər Rüstəm bəyin monoloq ilə başlayır. Sədat xanımın monoloqu və Sədai qaybanə ilə bitir. Bax, burada qeyd olunubdur. Əsərdə daha çox monoloq və dialoqlardan istifadə olunub. Təbii bu aydın məsələdir. Çünki bu dramatik növdə yazılıbdır. Əlavələrimizi davam elətdiririk. Faciə hadisəni yüksək dramatik gərginliyi, güclü konflikt və qüvvətli ümumiləşdirmə ilə diqqəti cəlb eləyir. Qeyd, əsərin ikinci adı haqqında bu fikirlər də səsləndirilir, düzdür. Bu, orta məktəb dərsliyində əks olunmayıbdır. Əsərin ikinci adı çəkmə çəkə bilməzsin, bəkdir fələyin yayı. Bu misralarla da tanınır. Əsərin mövzusu mülkədar həyatından götürülmüşdür. Bu, doğrudur. İdeyası, köhnəliyin, nadanlığın, tənqidi, marifçiliyin təbliğidir bu ideyası. Konflikt. Marifçi Fəxrəddin bəy ilə köhnə əxlaq qaydalarını yaşayan Rüstəm bəyin toqquşmasının üzərində qurulmuşdur. Səadət xanıma kömək edən qulluqçu Hürünə nədir? Rüstəm bəyin sadiq nökərləri Vəli Əhməddir. Rüstəm bəyin oğlu Mahmuddur, bir də Rəşid idi, ölmüşdü. Heydər bəyin qızı Fəxrəddinin bacısı Mahmudun arvadı Gülbahar idi. Fəxrəddinin qardaşı Şahmar idi. Səadət xanımı sevən buna görə Fəxrəddini öldürmək istəyən obrası Cahangir idi. Cahangirin köməkçiləri Fərhad, bir də ki, Məhərrəm var idi. Belə, bu obrazlar ümumiyyətlə sual-cavab. Ümid edirəm ki, bu əsərlə bağlı qaranlıqlı qala biləcək bütün nöqtələrdən xəbərdar oldunuz. Hər birinizə uğurlar. Kanala abunə olmağı, şərh yazmağı unutmayın.